Bismillahir-Rahmanir-Rahim. Nasl-ı Balaghanın 382-ci hikmətində Hz. Əmirül-Müminin əl Əleyhissəlamın bucür buyurduğu nəql olunur. Hz. buyurur: "La taqul ma la ta'lam, bal la taqul kulla ma ta'lam." Bilmədiyin şeyi danışma. Hətta bildiyin hər şeyi də danışma. Hz. Bu nurani kalamda toxunduğu mövzu həm Quran-ı Kərimin, həm hədislərin, həm də ağlın epistemoloji cəhətdən təsdiqlədiyi və üzərində təəkid elədiyi məsələlərdən biridir. Məsələn Quran-ı Kərim buyurur: "La taquf ma laysa ləke bihi ilm." Bilmədiyin şeyin ardınca getmə. Yəni düzgünlüyünə arxayın olmadığın məsələni danışma onun ardınca getməyim. Zurara İmam Bağır ilə salamdan Allahın bəndələri üzərində olan haqqları ilə bağlı soruşur. Həzrət cavab verir Zurarəyə ki, Allahın öz bəndələri üzərində nə kimi haqqları var. Həzrət buyurur, Allahın bəndələri üzərində olan əsas haqqlarından biri budur. Ən yaqulu ma ya'lamun. Bildikləri şey danışsınlar və yıqıfə ində mələ yəlamun və bilmədi şeylərla bağlı sussunlar. Əmin olmadıqları məsələlərla bağlı danışmasınlar. Bu Allahın bəndələri üzərində olan əsas haqlardan biridir. Aqlın da təsdiqlədiyi məhz budur. Ağıl hökm elir. Ağıl bunu təsdiqləyir ki, insan bilmədiği şeyi danışmasın. Düzgünlüyünə arxayın olmadığı məlumatı, informasiyanı başqalarına ötürməsin. Çünki düzgünlüyünə əmin olmadığı halda bir məlumatı əminliklə başqalarına ötürən insan dolayısı ilə yalan danışmış hesab olunur. Yəni bu özü yalanın bir göstəricisidir. Yalanı da heç vaxt ağıl təsdiqləməz. Ağıl yalanı çirkin bir əməl kimi tanıyır və onu rədd eləyir. Ona görə ağlın da təsdiqlədiyi və üzərində təkzələdiyi məsələ budur ki, insan bilmədiyi şeylərlə bağlı sussun. Cuman elədiyi məlumatları o sad başqalarına ötürməsin. Hədisdə də var. Həzrət Əli əleyhissalam başqa cəlamlarının birində buyurur ki, yalan danışmağa bu qədər kifayətdir ki, insan elə hər eşitdiyi məlumatı başqalarına danışsın. Hər eşitdiyini başqaları üçün də açıqlasın. Lazım deyil insan yalan danışmaq üçün nə isə uydursun. Olmayan reallıqdan kənar olan hansısa bir məsələni başqalarına danışsın. Xeyr, yalan danışmaq üçün ehtiyac yoxdur insan e, bu işi görsün. Elə hər eşitdiyini başqalarına danışırsa, bu şəxsin yalancısı olmasına və yalan danışmasına kifayət edir. Bilmədiyini danışmamaq prinsipinə e, ümumilikdə cəmiyyətin bütün kateqoriyaları xüsusilə də ehtiyarında e, tribuna olanlar, informasiya yayılma məşğul olanlar e, ciddi yanaşmalıdır. Təəssüratlar olsun ki, adətən e, bizim sosial şəbəkələrdə e, müşahidə etdiklərimiz bu dediklərimizin tam əksidir. Mənbəsini qeyd etmədən məsumlara nisbət verilən hədislər, kəlamlar, mühüm şəxsiyyətlərlə bağlı müxtəlif məlumatlar Hətta e, dini fətvaların belə paylaşılmasını, buna misal çəkmək, onlar çox diqqətli olmalı olar. Bilmədiyimizi danışmamalı olduğumuz mühüm olduğu qədər, eşitdiyimiz hər məlumatı da e, sübutsuz, dəlilsiz asanlıqla təsdiqləməməyimiz də mühümdür, çox mühümdür. Baxın əzizlər, əgər həzrətin təqdim etdiyi bu düstur, yəni e, düzgünlüyünə həmin olmadığımızı danışmamalıyıq düsturu hamlıqla icra olunarsa cəmiyyətimizdə nə qədər problemlər öz həllini tapar. Bir çox şaiələrin, bir çox böhthanların kökü kəsilər və biz bu zaman sağlam cəmiyyəti müşahidə etməyə başlayarıq. Həzrətin bu kəlamına əsasən insan hər ə e, bildiyi şeyi də qarayı danışmasın. Həm bilmədiyini danışmamalıdır, həm də hər bildiyini danışmamalıdır insan. Çünki bir çox hallarda e, insan bilib danışdığı şeylər kimlərinsə gizli əyiblərindən, kimlərinsə qeybətindən ibarət olur. Bu prinsipə də diqqət olunmalıdır. Həzrət buyurur: "La taqul ma la ta'lam." Bilmədiyin şeyi danışma. Bəllə təqul kulləma təlam. Hətta hər bildiyini də danışma. Allah hamımızı bilmədiklərimizi və hər bildiyimizi belə danışmamaqdan müvəffəq eləsin. Assalamu alaykum və rahmatullah və, və, və bərəkatu.